Oktyobrun 19-u da gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Lend AZ-a verilən məlumata görə Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arıb ir yağış yağacağı gözlənilir. Gündüz yağışda fasilə olacaq. Cənub-şərq küləyi gündüz arıb güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 12-16 isti, gündüz 17-21 isti olacaq. Atmosfer təzyiqi 759 mm civət sütunundan 763 mm civət sütununa qalxacaq. Nisbi rütubət 65-75 olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı. Şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Kelkulay ayırı-ayırı yerlərdə aralıq güclənəcək. Havanın temperaturu gecə 8, 13 istid, gündüz 15, 20 istid. Dağlarda gecə 1, 4 dək istid, gündüz 4, 8 istid olacaq.